Koşu mu diye bulundu? Çağım lan. İndiyə zaman həftə bəzər məyxalar ya damlada gəldi, pərviz mülbələdə gəldi indi bir dənə qədər alam qalın məndə geçsin necə geçsin? Bir alqışlar bizi görəyə də yalanlayın ha Əyə lazım olarsam bələ bir tox yasam lazım olarsam bələ bir tox yasam Bəlkə bir də sən sevgidən oxuyasan Bəlkə bir də sən sevgidən oxuyasan Yasa mənlər açanda Bir-bir bana uçanda Yasa mənlər açanda Güle güle güle